Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Ərəb Yengizə kəndi ərazisində Araz çayının yeri dəyişdirilərək Talıbovun İrana hədiyə etdiyi 30 hektar torpağın Google ETH görüntüləri açıq şəkildə göstərir ki, 2019-cu ilədək Azərbaycanın ərazisi olan və Şərurlar tərəfindən istifadə edilən otlaq sahələri İrana keçib. Qafqaz İnfo xəbər verir ki, bunu hüquqşünas Ələsgər Məmmədli Facebook hesabında yazıb. İran tərəfi Arazın əsas axınının yatağının üzərinə doldurub, həmin əraziyə körpü salıb və Azərbaycan tərəfin otlaqlarını qazaraq yeni axıntıya yer yaradıb. Bu konstitusion cinayətdir və dərhal Baş Prokurorluq bu məsələni nəzarətə götürüb. PET görüntülərini xüsusilə 2019-dan sonraki dövrləri incələyib, insan müdaxiləsini aydın sübut etməli və bu ərazilər əvvəlki 2019-cu ildəki kimi yerinə qaytarılmalıdır, Ələsgər Məmmədli qeyd edib.